Bakının dərdi var. Bakı xəstədir. Könül intizarda. Göz yol üstədir. Soyuq divarlarda güllə nişanı. Didir parçalayır insan insanı. Burada döngələrin yeri darısqal. Oturmuş palanın üstündə hambal. Dərin fikirlərə qərq olmuş yazıq. Dincəlmək istəyir, o da azacıq. Şahların qızdığı qorxunç bir zaman, atıb külfətini, gəlmiş İrandan. Bir çörək pulu da onun arzusu, bulanmış hambalın gözlərində su. Alnının qatları qırış qırışdı, onun gözlərində bahar da qışdı. Yükülmüş belinin donqarı vardı. Onun barmaqları qabar qabardı. Görünür ovcunda kəndir izləri, cırıq şalvarından çıxmış dizləri. Başında bir kirli, bir əski təsək. Dünyadan qazancı bir budur desək, tarix utanmaz mı yaratdığından? Dönüb keçmişinə baxmaz mı İran? Hələlik bir yanda qalsın bu sual, oturmuş palanın üstündə hambal. Dərin fikirlərə qərq olmuş yazıq. Dincəlmək istəyir, o da azacıq. Ara bir silərək alın tərini, açır həyatının qəm dəftərini. Gəlir xəyalının önünə bəzən, ətəkdən, divardan yapışıb gəzən günahsız bir körpə, düşkün bir qarı. Gözləyir uzanan dilsiz yolları. Həyat çoxlarına bir intizardır. Həyatın nə yaman günləri vardı. Əlində körpəni oynadır qarı, göstərir uzanan dilsiz yolları. Ağlama can bala, qaydar atan, rəhm edər bizə də, bizi yaradan. Bizim də bolluca ağcamız olar, qapımız, bağımız, bağçamız olar. Güllü don tikərəm, alıb giyərsən, sən də şirin-şirin qoğal yersən. Oturmuş palanın üstündə hambal, baldan şirin gəlir, ona bu xəyal. Alır qəlyanını gülümsəyərək, yoxsulluq içində böyük bir ürək döyünür. Döyünür bu dəmdə birdən yazıq bir top kimi qalxıb yerindən qıvrıla-qıvrıla dəyir daşlara. Çaxnaşır aralıq, qarışır ara. Nə olmuş, nəymiş hambalın suçu? Buradan təsadüfən keçən bir qoçu sınamaq istəmiş öz nağanını. Yurtsuz bir insanın tökmüş qanını. Əlində körpəni oynadır qarı. Göstərir uzanan dilsiz yolları. Bakının dərdi var. Bakı xəstədir. Könül intizarda, göz yol üstədir. Sükut içindədir gəlib gedənlər. Günəşin altında yanır mədənlər. Küləklər titrədir dik buruqları. Burada işçilərin rəngi sapsarı. Gözlərdə acıq var, baxışlarda kin. Doyurmaz insanı nə qanun, nə din. Batıb uşaqların aclıqdan ordu. Bir tərəf üsyandır, bir tərəf ordu. Göyə çəkilmişdi bu yerdə çörək. Qara çarşafları örtür qadınlar, imamın qəbrinə yığışır onlar. Köməyə çağırır görünməzləri. Günlər addımlayır, gedir irəli. Yolun kənarında acılar, əlillər. Tiyanlar altında kiçik səfillər. Onların üstünə yağır tozanaq. Tuzlu balıqlarla dolmuş qazalaq, şəhər kənarında
tozlanır yenə. Soxulmuş gecənin dərinliyinə. Göylərin altında acılıq çəkir yer. Odur, lovğa-lovğa keçən bir əsər. Deyir yoldaşına gözlərin aydın. Ömrümüz keçəcək gün kimi aydın. Xəzərdən keçərək gəlir İngiliz. Onun sayəsində dolanırıq biz. Bizim ümidimiz buna da ancaq. Səsinə səs verir onun bir daşnaq. Özü tez yetir, aman İngiliz. Gəldiyin yollara qurban olaq biz. İnqilab oldusa, çəkilsin geri. Qaranlıq evlərdir işçinin yeri. Bizimdir bu buruq, bu dolu mədən. Bizə saadətdir, onlara kəfən. Bakının dərdi var. Bakı xəstədir. Könül intizarda. Göz yol üstədir.